görmek istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi, hər birinizin sabahınız xeyir, gününüz uğurlu olsun. Dəyərli izləyicilərimiz, dünənki çəkilişimizdə qazi qardaşımıza pul göndərən gözəl qardaşlarımıza öz minnətdarlığımızı bildirirəm. Allah ciblərinə bərəkət versin, Allah ruzilərin daha da bol eləsin. Deməli, gözəl izləyicilərimiz, kommentariyamızda yazılıbdır ki, oğlum Kənanın adından 500 rubl gəlibdir. Çox sağ ol, minnətdaram, Allah cibinizə bərəkət versin, Allah balalarınızı saxlasın. Və mənim gözəl Emin qardaşıma öz minnətdarlığımı bildirirəm. Yenə videomuzu atıb dostlarına, çox sağ olsun. Asim, Samir qardaşlar 1000 rubl göndəribdir. Çox sağ ol. Allah cibinizə bərəkət versin. Və mənim xalam nəvəsi Mahir qardaşımıza Allah Taaladan arzu edirəm ki, bax bu məhərrəmlik ayında Allah ona bir evlat nəsib eləsin. 5000 rubl isə mənim xalam nəvəsi Mahir qardaşım göndərib. Allah cibinizə bərəkət versin. Və bu məhərrəmlik ayında hər bir kəsdən xahiş edirəm ki, qazi qardaşımıza yardım eləyək. İndi isə keçiş verək, qazi qardaşımızın sizlərə sözü var. Salam mənim dəyərli Azərbaycan xalqım. Və Azərbaycandan, torpaqdan, qıraqda, qürbət ölkədə yaşayan qardaşlar, analar, bacılar. Allah hər birinizdən razı olsun, Allah hər birinizdən kömək olsun. Xəqani qardaşım, sənə böyük təşəkkürümü bildirirəm, minnətdaram. Çox əziyyət çəkirsən mənim yolumda və sənin kanalın vasitəsilə mənə köməkliyi olan hər bir kəsə ayrı-ayrı olanda təşəkkür edirəm. 1 manatından, 500 rublundan, 1000 rublundan keçib mənə atdığınıza görə təşəkkür edirəm. Allah qazancınızı bol eləsin, Allah balalarınızı saxlasın. İnşallah balalarınızın xeyir işini görmək sizlərə nəsib olsun. Heç vaxt neyniyib, necə eləyim deməyəsiniz. Allah sizlərə pisin görsətməsin. İnşallah təşəkkür edirəm, minnətdaram. Allah sizləri var eləsin. Dəyərli izləyicilərimiz, qazi qardaşımızın sizlərə olan sözünü dedi. Allah Taala cibinizə bərəkət versin. Məhərrəmlik ayında ki, sizlər ki, o qazi qardaşımızın qəlbini açıb sevindirirsiniz. Allah da sizləri sevindirsin. Və hər kəsdən xahiş edirəm. Bizim bu videomuza baxan azərbaycanlılarımdan bir xahişim var ki, videomuzu paylaşın, dostlara, qardaşlara atın, qoyun o qazi qardaşımıza yardım eləsinlər. Çünki biz hər zaman qazilərə və şəhid ailələrinə borcluyuq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Çünki onlar vətən uğrunda öz şirin canlarından keçibdilər. Bugünkü gündə bizim hər birimizin bir azərbaycanlı olaraq borcumuzdur ki, onların yanında olaq. Və hər kəsdən xahiş edirəm, gözəl qardaş bacılarımla az bir vaxtımız qalıbdır. Qazi qardaşımıza yardımımızı əsir gəlməyək. Allah Taala hər birinizin qazancınıza bərəkət versin. Məhərrəmlik ayında ki, siz o qazini sevindirirsiniz. Allah da sizləri sevindirsin. Allah xatirinə kimin gücünə çatırır o qazi qardaşımıza kömək eləsin. Çəkilişimizi dəyərli dostlar yekunlaşdırdım. İnşallah axşam saat 8-də kartınızı, polunuzu apraq eləyin, canlı yayımda iştirak eləyin.